Artıq 6 ildir ki, mən öz fəaliyyətimi davam edirəm bir bloger kimi. Qarabağ zonasında dəfələrcə, 100 dəfələrcə çəkilişlər olmuşam. Tarixi araşdırmalar, bu kilsələrdir, bizim tariximizdir, hamısını araşdırmışam və bu 6 ay ərzində mən çoxlu insanlardan dəstək almışam. Həm də dövlət qurumlarından, Heydər Əliyev fondundan, prezident aparatından, bir neçə icra başçısı dəstək olub mənə, hansısa məmurlar, sadə insanlardan da böyük dəstək olub. İnarsınız, hərdən olub ki, fəhlə Füzulidə və ya Xankəndarda zibilxanada kitabları tapır, erməni kitabları mənə zəng gelib ki, qardaş, burada zibilxanada kitab var, sənə lazımdır. Mən deyirdim, həm təbii ki, həvə. Bax, belə 500-dən çox erməni kitabı yığmışam. Bütün qurumlar mənə kömək ediblər. Bir bizim tarixçilərimizdən başqa. 6 il ərzində bir tarixçi mənə zəng eləmir ki, Kamran, gəl sənə kömək edeyim. Və yaxud bizdə Elmlər Akademiyası deyirlər də. Nə tarixçilərimiz, nə Elmlər Akademiyası mənə dəstək olmuyor. Bütün qurumlar sadə insanlardan məmurlara görə hamı kömək edib. Nə Milli Akademiya, Elmlər Akademiyası, nə tarixçilərimiz nədənsə məni saymırlar. Yəni, bəlkə sayarlar bir gün inşallah. Var olun.